Şimal bölgesinde olan daş karxanalarının sahibleri dövlət mineral xammal ehtiyatlarından istifadə agentliyinin tətbiq etdiyi cərmələrə etiraz edir. Hələlik kamera karşısına çıxıb müsahibə vermək istəməsələr də bu etiraz səslərinin ölkə rəhbərliyinə çatdırılmasını istəyirlər. Sevin Tayımaz'a açıqlama veren sahibkarları narazı salan əsas səbəb onlara karşı tətbiq edilən intensiv cərmələrdir. Qubada fəaliyyət göstərən karxana sahiblərinin demək olar ki, hamısına karşı il ərzində ən azı 2 dəfə böyük cərmələr tətbiq edilib. Bir aydan çoxdur ki, mövzunu daha ətraflı və təfərrüatlı araşdırmaq imkanım olduğuna görə bu cərmələr mənim də qənaətimdə bəzi şübhələrin formalaşmasına səbəb olub. Ölkədə daş karxanalarının fəaliyyətinin nəzarət mexanizmi Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin fəaliyyət sferasına daxildir. Amma bu qurum yarandığı gündən bəri karxanaların fəaliyyət üsulunu formalaşdırıb, nizamlı və qanuna müvafiq fəaliyyət tərtibi əmələ gətirmək əvəzinə yalnız cərimə yazıb lisensiyaları ləğv etməklə və daha sonra yenidən lisensiya verməklə məşğuldur. Bu faktın ispatı üçün əlimizdə müvafiq möhürlü imzalı sənədlər mövcuddur. Agentlik tətbiq edilən cərmələri yataq qayırma hüdudlarından kənarda aparılan hasılatın həcmi ilə müəyyən edir. Burada da məmmalı məqamlar mövcuddur. Çünki hər daş çınqıl karxanasının emal hüdudları məsələ bu qurum tərəfindən aid edilir. Təxmini emal gücü illik 25-30 min kubmetr olan daş karxanalarına il ərzində elə bu civarda cərmələr tətbiq edilib. Səbəb isə qeyd etdiyimiz kimi karxanaların yataq qayırma hüdudlarından kənara çıxması göstərilir. Bir karxana il ərzində 30 min kubmetr emal gücünə sahibdirsə və onun çay yatağında bu daş çınqılın emalı üçün öncədən təyin edilmiş qanuni ərazisi mövcuddursa, bəs o müəssisə niyə öz ərazisini qoyub təyin edilmiş hüdudlardan kənara çıxsın? Ayrılmış ərazisində 25-30 min kubmetr daş çınqıl emal edən bir karxanaya yataq qayırma hüdudlarından kənara çıxma səbəbi ilə elə bu istehsal həcmində cərmənin yazılması isə olduqca maraqlıdır. Bir məqamı da qeyd etmək yerinə düşərdi. Daş karxanalarının yerləşdiyi ərazilərdəki çay yataqları bütün emal müəssisələri arasında bərabər formada bölüşdürülüb. Bu bölgünü aparan qurum da elə Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyidir. Çaylar ekologiyanın qan damarlarıdır. Bütün ekoloji tarazlığın sabitliyi çayların durumundan asılıdır. Çay yatağındakı o emal müəssisələrinin yataq qayırma fəaliyyəti üçün təsbit edilən ərazilər də sizin tərəfinizdən bölüşdürülüb. Demək olar ki, yataqlarda boş yer yoxdur. Şimal bölgəsində daş karxanalarına yazılan cərmələrin ümumi miqdarı milyonlarla manat həcmindədir. Sahibkarların sözlərinə görə bu cərmələrin əksəriyyəti əsassız olaraq təyin edilib. Məsələn, 150 min 200 min manat cərmə yazılan karxanalar var ki, onların onsuz da il ərzindəki hasilat həcmi elə bu vəsait civarında olub. Karxanalar daş çınqıl emalında enerji mənbəyi olaraq elektrik enerjisindən istifadə edir. Bir müəssisənin bir illik emal gücü ilə istifadə etdiyi elektrik enerjisinin həcmini riyazi analiz edəndə bütün həqiqətlər gün üzünə çıxır. Bəs ayrılmış hüdudlardan kənara çıxaraq tətbiq edilən cərmələrin hasilat miqdarı üçün lazım olan elektrik enerjisi hardan peyda olur? Buradan belə bir nəticəyə gəlmək olar ki, cərmə tətbiq edilən bütün emal müəssisələri həm də elektrik enerjisindən oğurluq edir və Azərişıq Açıq Səhmdar Cəmiyyəti də bu qədər enerji itkisinə göz yumur. Lətifəsi mövzumuzdan uzaq. Kar eşitməz yaraşdırar, kör görməz quraşdırar. Mövzu ilə əlaqədar olaraq bizə maraqlı olan bütün məsələlər barədə 31 yanvar 2022-ci il tarixində Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinə bir neçə sualdan ibarət informasiya sorğusu göndərmişdik. Şimal bölgəsində fəaliyyət göstərən karxanaların fəaliyyətlərində aşkarlanan qanun pozuntuları nəticəsində dövlətə dəyən ziyan həmçinin tətbiq edilən cərmələrin miqdarı barədə olan sualımıza isə qurum istintak sirri olduğunu səbəb göstərərək cavab verməyib. Dövlətin təyin etdiyi qanunlar çərçivəsində aşikar fəaliyyət göstərən bir karxanaya təyin edilən cərmə nə vaxtdan bəri istintak sirri hesab edilib. Aşkar edilmiş daş karxanalarının sahiblərinin kimliyi və cərmələrin miqdarı barəsində mövcud hesabatların nüsxələrinin bizə verilməsi barəsində olan tələbimiz isə qurum şuma bölgəsində aparılmış yoxlamalara dair materialların Azərbaycan Respublikası Baş Prokurorluğuna göndərildiyini və bunun istintak sirri olduğu üçün bizə təqdim edilə bilməyəcəyini bildirib. Cari il ərzində bu cərmələrin ümumi miqdarı barədə olan sualımıza isə agentlik tərəfindən təbiətdə deyən ziyanın məbləğləri ilə bağlı məhkəmələrdə iddia qaldırıldığı, ziyanın yekun məbləği və ödənilməsi qaydasının məhkəmə tərəfindən müəyyən edildiyini bildirərək cavab verməyib. Qurumun cərmələr və onların miqdarı, cəzalandırılan sahibkarlıq subyektlərinin kimliyi barədə verilən suallardan necə yayılması yəqin ki, sizə də aydın oldu. Cərmələr qanunvericilikdə istintak sirrinin dairəsinə aid olan məlumat sayılmır. Əksər dövlət qurumları öz hesabatlarında bu növ informasiyaları mütəmadi olaraq elan edir.
və sizin yazı məhkəmələrdə əsasız hesab edilərək iddiası rədd edilən cərmələrin dövlət büdcəsi qarşısındakı öhdəliyi necə qarşılanır? Bir məqam da bizə olduqca maraqlıdır. Fəaliyyətində aşkar edilmiş qanun pozuntularına görə cərmələnən bir neçə karxananın müvafiq lisensiyası ləğv edildiyi halda niyə bir müddət sonra lisensiyaları bərpa edilib? Əgər o sahibkar qanunlara tabi olub intizamlı fəaliyyət göstərmirsə, niyə onun fəaliyyəti üçün lazım olan rəsmi icazə lisensiyaları mütəmadi olaraq yenilənir? İqtisadi inkişaf planları təsdiq edilir. Qeyd edim ki, artıq karxana sahibləri bir araya gələrək yazılı, növbəti mərhələdə isə mətbuat vasitəsilə ölkə başçısına müraciət etmək niyyətindədir. Mövzu ilə bağlı daha təfərrüatlı məlumatlar barədə növbəti reportajımızda bəhs edəcəyik.